Süni intellektin təkcə yaşıl iqtisadiyyata yox, yəni hər şeyə töhfələri olacaq. Yəni süni intellekt gələcəyin texnologiyasıdır və bu yaşıl enerji baxımından da deyək ki, Xüsusən ağıllı şəhərlər, ağıllı kəndlərin hazırlanması layihəsində insanların da bir savadlılığı olmalıdır bu layihələrlə bağlı. Şübhəsiz biz həmişə deyirik ki, smart kənd, smart şəhər, amma digər tərəfdən də deyirik ki, həm də smart insan. Yəni smart deyəndə ənənəvi insan yox, bəli, smart, ağıllı insan. Yəni onu istifadə edə biləcək insanlar maarifləndirmək lazımdır. Amma bu dediyimiz bu süni intellekt hər sahədə, yəni yaşıl enerjidə məsələn deyək ki, təbii ki, süni intellektlə biz yaşıl enerji əldə eləmirik. Amma deyək ki, məsələn onun paylanmasıdır, onun səmərəli istifadəsidir, ondan sonra hansı dərəcəyə qədər istifadəsidir? Hansı dərəcə bunların hamısında süni intellektdən istifadə oluna bilər və bu kifayət qədər səmərəlilik gətirir.